cape. Hal-hazırda yaşadığımız mövsüm istirahətə, yaxınlarımızla birgə xoş zaman keçirməyə daha çox ehtiyac duyulan vaxtdır. İllərdir əsr yüksək səviyyəli restoran xidmətini təqdim edən məşhur Vido restoranı tamamilə yenilənmiş dizaynda daha keyfiyyətli xidmətlə yeni mövsümün açılışını etdi. Şəhərin tam mərkəzində, göbəyində gözəl bir yer var. Gəlin, istirahətinizi keçirin, başınız biraz rahatlasın bütün problemlərdən. Lido'da zaman-zaman, tez-tez, sıx-sıx görüşmə imkanımız var. Açıq səma altında tayı bərabəri olmayan ləzzətli təamları dadaraq, səhnəmizin sevilən ulduzlarının ifası ilə gecənizi daha da mühtəşəm edə bilərsiniz. Lido sözü markadır. Bizi kimi insanlar gəlirsə, bu sözü deyirsə, nəyəsə görüyor, mən səhnə alıram, səhnə burada aldığıma görə təriflimlə yox. Lido markadır. Qoy söyləməsinlər, ürəyi daş mənə eygür. Qoy söyləməsinlər, ürəyi daş mənə eygür. Zeydə qaçmaq, mən gəlməyir, sordur. Bəlkə də zaman doldur, sevdiyim dönmüyor. Lido o vaxtdan bu vaxta görürsünüz ki, hələ ki fəaliyyət görsədir. Onun yenidən belə gözəl dönüşünü, qayıdışını mən acıq alqışlayıram. Bu məkan mənim üçün doğma bir məkandır və inanıram ki, bura gələn hər bir kəs rahatlıq tapacaq. İçinə atıyorum aşk, ölüyorum daima. Seni göz görə görə kaybediyorum galiba. Lido çox səviyyəli, çox gözəl yerdir. Burada bütün tamaşaçıları Lido'ya dəvət edirəm. İllərdir öz atmosferini dəyişməyən Lido'nun, Lido restoranının şov proqramlarına dəvət edirəm hamınızı. Lido bugünün Lidosu deyil, illərin Lidosudur. İnşallah şov biznes əhli buradadırsa, deməli bura bir nömrə bir yerdir. Lido indi Lidosu deyir ki, 30 ilin Lidosudur ki, brendini saxlayıb ömür boyda yeməklərlə, istər şovları ilə həmişə seçilən olub. Ona görə Lidoya yalnız alqış, alqış. Lido yeniliklər və fürsətlər də təqdim edir. İndi açıq məkan və banket zalı ilə yanaşı Moulin Rouge zalı da istifadəyə verildi. Siz də istirahətinizi unudulmaz, gününüzü daha da xoş etmək üçün yolunuzu Lido'dan salın.